Salam əziz şagirdlər, hər birinizi xoş gördük. Bu günləri biz sizinlə birinci sinif məntiq çalışmalarına baxırıq. Mövzumuz cədvəllər mövzusudur və test 26-da olan testlərin izahını verəcəm sizə bu günləri. Qeyd edim ki, cədvəllər mövzusu istər ibtidai siniflərin, istərsə də birinci siniflərin kifayət qədər beyin gimnastikasında çətinliyi çəkdiyi bir mövzulardandır cədvəllər mövzusu. Ona görə də yəni çalışacağam ki, çox rahat və çox sadə şəkildə bu cədvəllər mövzusunu izah edim. Uşaqlar, birinci testə baxaq cədvəllər mövzusuna. Cədvəllər mövzusu ilk öncə onu deyim ki, hər hansı bir cədvəl verilir və cədvəllərin içərisində müəyyən bir rəqəmlər verilir və bəzən, baxın, cədvəlin sol tərəfində, yuxarı sol tərəfində, baxın, işarə etdiyim hissəni nəzərdə tuturam, bəzən əməllər verilir, yəni bu ola bilər toplama, çıxma, vurma, bölmə, yəni əgər bu birinci sinifdirsə, ya toplama olar, ya çıxma olar, bəzən əməlimiz verilir, bəzən isə, baxın, bu ikinci tapşırıqda, məsələn, verilmir, bu hissədə əməl yoxdur. Bəzən isə bu əməllər verilmir, bunu özümüz tapmalıyıq. Və gördüyümüz kimi test 1-də əməlimiz verilib. Yəni bu bizim işimizi bir qədər rahatlaşdırır. Əməlimiz toplamadır. Və biz burada uşaqlar cədvəlin daxilində hansı rəqəmlər görürük? Daxilində 11 rəqəmi və 14 rəqəmini görürük. Və 11 rəqəminə baxsaq, 11 rəqəminin belə deyək, yuxarı hissəsində bir də sol tərəfində olan verilmiş ədədlər və yaxud da ki, həriflər həmin bu 11 rəqəminin koordinatlarıdır, belə deyək. Məsələn, 11 rəqəminin koordinatları hansılardır? Yuxarı tərəfdə yerləşən lazımdır, yəni bir S-dir, bir də sol tərəfdə yerləşən lazımdır, o da Y-dir. Və əməlimiz də toplama olduğu üçün biz belə bir cümlə qura bilərik ki, 11-i necə alıb uşaqlar? Y və S rəqəmini, hərflərini toplayaraq 11-i alıb. Nə dedi, onu da yazırıq uşaqlar. Yəni, 11 bərabərdir, Y üstəgəl S. Niyə üstəgəl yazdı uşaqlar? Çünki cədvəlimizin yuxarı sol tərəfində bizə əməl verilib. Bəs 14 rəqəmi necə olacaq uşaqlar? 14 rəqəminin koordinatlarına baxsaq, biri hansıdır? 9-dur, düzdürmü? 1, 9-dur. 1 hansıdır? 1-dəki, baxın, bu yenə də Y onun digər koordinatıdır. 14 isə bərabərdir, uşaqlar. 9 üstə gəlinsin, 1-də hansıdır? Y. Bəli, 9 üstə gəlinsin, Y. Aha, artıq bu sadə bir tənlik oldu. Uşaqlar, ilk növbədə 11 bərabərdir, Y üstə gəlsəyə biz baxanda, baxın, bu birinci hissəyə baxanda, biz buradan heç bir şey tapa bilmərik. Baxın, Y də bilinmir, S də bilinmir. Bunların altında yatan rəqəmlərin heç birini biz bilmirik. Amma biz ikinci bir misal qurduq, ha, 14 bərabərdir, 9 üstə gəl Y. Amma bu misalda biraz biz bir şeyləri bilə bilərik. Necə bilərik, uşaqlar? 14 bərabərdir, 9 üstə gəl Y. Yəni, uşaqlar, 9-un üzərinə hansı rəqəmi gəlib ki, 14-ü alıb? Bu biraz tənliydi həm də. Yəni, biz buradan Y-ni necə taparıq? Y bərabərdir, 14-dən çıxarıq 9-u, 14-dən 9-un çıxanda neçə edər uşaqlar? 5 edər, düzdür mü? Demək uşaqlar, bizim Y ədədimiz nəyə bərabər imiş? Y bərabər imiş 5-ə. Ah. Bunu yazdıqdan sonra biz digər hissələrə də keçə bilərik. Yəni, bu bir qədər işimizi rahatlaşdırdı biz bunu tapandan sonra. Y-mizi 5 tapdıq. Və biz İndi nə edə bilərik? Baxın, baxın, Y-mizi 5 tapdıqdan sonra indi qayda bilərik, bu hissəni həll edə bilərik. Çünki artıq hər iki hərfimiz bilinməsə, onda işimiz çətin olur. Amma hərflərimizdən biri bilinərsə, onda bizim işimiz biraz rahat olur. İndi biz Y-mizi tapdıq, baxın, burada 5-i onun yerinə qoyaq. Yəni, necə yazarıq? 11 bərabərdir. Y-mizi 5 tapdıq, düzdür mü uşaqlar? 5, üstə gəlinsin, S. Aha. Yenə də bir tənliyə alındı uşaqlar. Burada S nəyə bərabərdir? S-ni necə taparıq? Hansı rəqəmin ədədin üzərinə 5 gələndə 11 alınır? Bunu tapmaq üçün nə edərik? Toplanandırsa çıxarıq. Düzdür uşaqlar? 11 çıxılsın 5, S də bərabərdir. 11-dən 5 çıxanda 6 edər. Düzdür uşaqlar? S-imizi rahatlıqla tapdıq ki, 6 imiş. Yəni, B variantı. Aydındır mı uşaqlar? Demək, bizim cədvəlin daxilində verilmiş, baxın, 11 və 14 cədvəlin daxilində ortasında verilmiş rəqəmlərdir. Həmin rəqəmlərin koordinatlarını tapdıq. Baxın, birinci 11-in koordinatı hansı olar? Bir ən üstdəki olar, yəni S olar. Bir də ən soldakı olar, o da Y olar. Sonra 14-ün koordinatını tapırıq. 14-ün koordinatı hansı olar? Bir ən yuxarıdakı 9 olar.
bir də sol tərəfdəki, yəni Y olar. Belə hesablamaqla biz cədvəllər mövzusunu rahat şəkildə işləyə bilərik. İndi ikinci tapşırığımıza baxaq. Gəlin bunu da biraz silək, bizə rahat olsun. İkinci tapşırığımıza baxaq. İkinci tapşırığımızda bizə nə deyir? X verib, baxın uşaqlar, X verib, Y verib, Z verib. Əməlimizdə bilirik toplamadır. Və burada da X verib, Y verib və bir dənə bir şey bilirik, o da 12-dir. Başqa heç bir rəqəm verməyib. Verməyib, ev yox uşaqlar, verməsin. Biz nə verib onu yazaq və onu uyğun da tapa bilərik. Məsələn, uşaqlar, 12-nin koordinatı hansıdır? Biz demişdik ki, 12-nin koordinatı bir ən yuxarıda duran olar, onun başında duran olar. Başında hansıdır? Durub, Z. Demək, biri Z-dir. Biri nə olar? Gəlirik, ən solda duran olar. O da X-dir. Düzdürmü uşaqlar? Demək, 12-nin koordinatını tapdıq. Yəni, 12-ni necə alıb? Z-in üzərinə X gəlib. Niyə üstə gəl deyirəm uşaqlar? Çünki əməlimiz burada verilib bizim. Nə verib yazırıq? Yazırıq uşaqlar. Z, üstə gəl X, bərabərdir 12. Yazdıq mı onu? Bəli. Başqa heç nə vermədiyi üçün uşaqlar heç bir şey yaza bilmərik bu cədvəl daxilində. Bir də bura nəzər salaq. Aha, burada da nəsə bir ipucu var uşaqlar. Baxın, verib burada. X, üstə gəl Z, üstə gəl Y, bərabər də 6. Aha, artıq burada nəsə əldə edə bilərik. Uşaqlar, toplananların yeri dəyişəndə cəm dəyişmir də, bunu bilirik. İstər X plus Z olsun, bərabər də 12, istərsə də Z plus X olsun, bərabər də 12. Bunların ikisi də eyni şeydir. Aydındır mı, nə deyirəm? Yəni, biz burada bu misala baxın, X üstə gəl Z, üstə gəl Y, bərabər də 6. Biz burada almışıq da, baxın, x plus z nəyə almışıq? 12-ni almışıqsa, gətirək bu hissədə yerinə qoyaq. Bu hissəni biz bilirik cavabını. Nə qədər eləyir bu 12? Düzdürmü? Çünki baxın, yuxarıda yazmışıq. Yəni, x üstə gəl z və yaxud da ki, z üstə gəldi x olur. Uşaqlar, bir daha təkrar edirəm, toplananların yerini dəyişəndə cəm dəyişməz. Buraya yazırıq 12. Y-qa aid nəsə bilirikmi? Bilmirik. Elə onu yazırıq olduğu kimi y. Bərabər də 6. Aha, asan bir tənli yoldu. Y-ı necə taparıq uşaqlar? Toplamaçı çıxarıq, düzdürmü? 12-dən çıxarıq 6-sını. Y-ı da bərabər ola 6-ya. Deməli, Y-ı istəyir bizdən. Ay uşaqlar, üzr istəyirəm, burada 16 deyil, burada 12-dir. Aha, 16-dır burada, 6 deyil. X, 12 plus Y bərabər də 16. Y bərabər də 16. Deyil uşaqlar, burada düzəliş edim. Çünki burada mən rəqəmi səhv yazdım. Aha, burada olur 12. Düzdürmü uşaqlar? X plus Z bərabər də 12. 12 plus Y bərabər də 16. Yenə dəyişməz olaraq yenə də yazırıq. Y-ı necə taparıq? 16-dan çıxarıq 12-sini. Düzdürmü uşaqlar? Aha. Y-ı nəyə bərabər olar? Y-ı da bərabər olar 4-də. Yəni, baxın, burada A variantı doğru variantdır. Digər hissəyə baxırıq uşaqlar. Digər hissədə görək bizə nə deyir? Baxın, artıq burada uşaqlar əməl verilmir. Artıq birinci və ikinci misalda görürük bu hissədə toplama işarəsi var. Baxın, bu hissədə toplama işarəsi var, amma bunu özümüz tapmalıyıq. Taparıq uşaqlar, çox asandır. Heç gözünüz qorxmasın. Bunu da tapmaq olar, çox rahat bir şəkildə tapmaq olar. İndi sizə ipucu verəcəm. Əməl verilməyəndə onu necə tapaq? Baxın, elə bir şey tapmalıyıq ki, uşaqlar. İlk öncə onu qeyd edim ki, baxın, burada fiqurlar verilib. Ha, uşaqlar, bunu görsünüz. Bu fiqur, istər bu üç bucaq, istər bu üç bucaq. Bunları boş vermiş uşaqlar. Bunları verirsə, deməli, biz onun bucaqlarını hesablayıb yerinə rəqəm yazmalıyıq. Yəni, nə demək istəyirəm uşaqlar, bilirsiniz? Baxın, bu fiqur neçə bucağı var? 1, 2, 3, 4, 5 bucaqdır. Düzdür mü? Üzərinə də 2 gəlib. Demək, bu damanın içində neçə yazmalıyıq? 7 yazmalıyıq. 5 bucaqlı fiqurumuzdur. Üzərinə də 2 gələrik, onlar 7. Demək, bu xananın içində 7 yazarıq. İndi buna baxaq. 3 dənə bucaq 3 bucaqdır. 3 bucağı olan 3 bucaqdır. Üzərinə gəlib yenə də 3 bucaq. 3 bucaqlı üçün 3 bucaq gələnə neçə eləyir? Yəni 3 bucağı olan fiqurları toplayanda neçə eləyir? Əlbəttə ki 6 eləyir. 3-ü bunda, 3-ü bunda. Bu da eləyir 6. Demək, bu xanayı da 6 yazmalıyıq. Aha, uşaqlar. İndi biz bu verilmiş rəqəmlərin koordinatlarına baxaq.
Məsələn, 7-nin koordinatı hansıdır uşaqlar? Baxın, bu 7-nin koordinatı. Biri üstdəki olar, aydın məsələdir ki, 14. Biri də ki, soldakı olar 7. Yəni, 7-ni necə alıb uşaqlar? 7-ni necə alıb? 14-lə 7-dən. Əlbəttə ki, 14-dən 7 çıxanda 7 alınır da, düzdür mü? Baxın, uşaqlar. Yəni, nə edirəm? Burada 7-dir, düzdür mü? Baxın, bu 7-ni necə alıb sizcə? Bu 14-dən və bu 7-dən. Bu ortadakı 7-ni necə almaq olar? Əlbəttə ki, bu 14-dən, baxın, bu 7-ni çıxarıq, bu ortadakı 7-ni alırıq. Aha, deməli, əməlimiz çıxmaymış uşaqlar. Bunu tapdıq biz. Bir gəlin obusunu yoxlayıq. Bura neçə yazmışdıq? 6 idi bizim rəqəmimiz. Sizcə, uşaqlar, bu 14-dən, 6-nın koordinatı hansı olar? Yenə bu 14 olar, bir də bu 8 olar, düzdür mü? Sizcə bu 14-dən və bu 8-dən 6-nı necə almaq olar? Yenə də 14-dən 8-dən çıxmaq lazımdır. Deməli, koordinatımızın işarəsi məlumdur uşaqlar. Çıxmaymış. İndi gəlin sualı tapaq. Sualın bir koordinatı hansıdır uşaqlar? Baxın, baxın, ən yuxarıdakı, yəni 13. Biri hansıdır? Biri də baxın, baxın, ən soldakı, bu neçədir? 8 idi də. 8. Aha, əməlimizi də bilirikmi? Bilirik, çıxmadı. Nəyini yəri sual tapmaq üçün? Heç nə, 13-dən 8-ini çıxarıq. 13-dən 8-ini çıxanda neçə eləyər uşaqlar? 5, düzdür mü? Yazarıq bura 13, 48, bərabərdir 5. Bəli, 5-i yazdıq mı? Amma görürük, burada 5 cavabı yoxdur. Bunlar bizə figurla verib uşaqlar. Baxın, 1, 2, 3, 3 büzaq. 3 büzaq olsun, 2 gəndə neçə eləyər? 5. Demək, cavabımızı belə halda 5 yazmaq olar. Aydındır mı? Digər hissəmizə baxaq, testimizə baxaq. Bizə nə verib? Müəyyən bir rəqəmlər verib. Bu rəqəm, bu rəqəm, bunu alıb. Bunu verib, bunu verib, bunu alıb. Görək, necə alıb. Sizcə 18-dən, 18 və 9 rəqəmlərindən 9-u necə almaq olar? Yəqin ki, 18-dən 9-u çıxıbdır uşaqlar. Düzdür mü? Çünki 18-dən üzərində 9 gələndə 9 eləməz. 18-dən, baxın, buradakı 18-dən bu 9-u çıxıb ki, nəticədə bu 9-u alıb. Bu 14-dən bu 6-nı çıxıb ki, nəticədə bu 8-i alıb. Demək, neynəmək lazımdır? Üstdəki ədədləri çıxırsan, üçüncü gələn sırada gələn ədədi alırsan. İndi biz burada almanı necə taparıq? Aydın məsələdir ki, bu 17-dən bu 18-i çıxarıq. Niyə çıxarıq? Çünki bundan əvvəlkilərdə çıxılmışdı. Biz ona baxırıq, ona uyğun necə edibsə, biz də elə edirik. 17-dən 8 çıxanda neçə eləyər uşaqlar? 17-dən 8 çıxanda 9 eləyər, düzdür mü? Almamız 9 oldu. Bəs bura necə hesablayaq? Nə eləmək lazımdır? 12-dən də 5-in çıxmaq lazımdır eyni qayda ilə. 12-dən də 5-in çıxanda 7 eləyər, düzdür mü? Bəs salam. İndi bizə nə istəyir? Almamız 9 oldu, bananımız 7 oldu. 9-dən 7 gələndə neçə eləyər uşaqlar? 16. Düzgün cavabımız A variantıdır. Aydındır mı? Digər testimizə baxırıq. 5-ci testimizə baxaq. Aha uşaqlar, 5-ci testimizdə nə verib? Bir kvadrat verib. Kvadratın tez yerinə nə yazarıq? 4 yazarıq. Bu figurun bucaqlarını hesablayaq, tez yerinə rəqəm yazaq. 1, 2, 3, 4, 5. Aha, 5-dirsə, biz bunun yerinə nə yazarıq? 5 yazarıq. Bunu hesablayaq. 1, 2, 3, 4, 5, 6-dirsə, bunun yerinə 6 yazarıq. Bunu hesablayaq. 1, 2, 3, 4, 5-dirsə, bunun yerinə də 5 yazarıq. Bunun yerinə heç nə yazmırıq, uşaqlar. Çünki burada əməlimiz olmalıdır. Əməl üçün yer saxlamaq lazımdır. 1, 2, 3, 4, 5, 6. Aha, bunu da yerinə 6 yazarıq. 1, 2, 3, 4, 5, 6, 7. Bunu da yerinə 7 yazarıq. Və salam, rəqəmlərimizi, ədədlərimizi yazdıq. İndi yavaş-yavaş bunu hesablamağa başlayaq. Nəyə etmək lazımdır ilk öncə? Buradakı əməli tapmaq lazımdır, toplamaya və çıxma olduğunu. Onu necə taparıq? Baxarıq 9-a. Baxarıq bu 9-a. 4 ədədindən, 5 ədədindən 9-u necə almaq olur uşaqlar? 5-lə 4-ü toplayarız. Düzdür mü? Aha, onda nədir demək əməlimiz? Əməlimiz sən demək toplama imiş. Sonra uşaqlar, bir 11-ə də baxaq, daha da əmin olmaq üçün. Bu 11-in koordinatları biri 5-dir, düzdür mü? Baxın, biri bu 5-dir, biri də ki, bu 6-dir, düzdür mü? Sizcə 11-li 5 və 6-dan necə almaq olar? Yalnız və yalnız 6-ın üzərində 5 gələrsən 11 eləyər. Demək, düz fikirləşmiş uşaqlar. Həqiqətən də əməlimiz toplamaymış. İndi verilməmişləri tapmalıyıq. M verilməyib, onu tapmalıyıq. N verilməyib, onu tapmalıyıq.
Emin necə tapacaq? Emin koordinatları hansılardır uşaqlar? Baxırıq, baxırıq, çıxırıq bir yuxarıya. Baxın, başqa rəqəmlə yazım, başqa rənglə yazım ki, sizə daha aydın olsun. Nə rənglə yazaq, bu rənglə yazaq. Aha. 11-in koordinatı hansıdır uşaqlar? 11-in koordinatı bir çıxarıq yuxarıya. Burada nə qalmışdı? 5 idi, düzdür mü? 5. Bir də dönərik, dönərik sola. Burada hansı idi? 6-dır da, düzdür mü? 6. Demək, 11-in koordinatı hansıdır uşaqlar? 5 və 6. Onu tapdıq. Biz nəyə baxırdıq? M-ə baxırdıq. Aha. M-in koordinatı hansıdır? M-in koordinatı tapmaq üçün bir qalxarıq ən M-in üstündə olan ən yuxarıya. Bu olar 4. Düzdür mü? Demək, koordinatından biri 4-dür. Bir də qalxarıq ən sona. Bu da 7-dir. Demək, M-in koordinatı hansıdır uşaqlar? 7-dir və 4-dür. Düzdür mü? Əməlimiz də toplama idi. İndi M-i necə taparıq? Heç nə. 4-lə 7-ni toplayarıq. 7 üzərinə 4 gəlinə neçə eləyir uşaqlar? 11. Demək, M bərabərdir 11-ə. Bunu yazdıq 11. N-i tapaq. N-in koordinatlarına baxaq. Çıxarıq M-in üzərindəki ən yüksəyə. Bu neçə eləyir? 6-dır. Düzdür mü? Burada yatan rəqəm 6 idi. 6-nı yazdıq bura. Bir də qaydarıq ən sola. Budakı 7-dir. Baxın, bayaq yazmışdım. Bu da bir 7-dir. Əməlimiz də toplamadır. Neyin yerik? 6-ın üzərində 7 gələrik. Neçə eləyir 6-ın üzərində 7 gələndi? 13. Və salam uşaqlar. N-imiz də 13 imiş. Demək, doğru variantımız S variantı imiş. Aydındır mı uşaqlar? Çətin bir şey yoxdur. Sadəcə olaraq biraz düşünmək lazımdır və koordinatları düzgün təyin etmək lazımdır. 6-cı testimizə baxırıq. Burada uşaqlar 9 verib, 5 verib, bir də 2 verib və nəticədə 12 alıb. Biz bu 9-dan, 5-dən, 12-dən necə 12-ni ala bilərik? Neyin yəri uşaqlar? Bir-bir gəlin hesablayıq. Əgər biz 9-un üzərinə 5 gəlsək, baxın, bu 2 birləşik sütundakı rəqəmlər var. Ha, onları toplayaq. Sonra bu fərqli rənglə verilmiş. Baxın, görürsünüz, bu fərqli rənglə verilib bu sütun. Qəhvəyi rənglə verilib. Qəhvəyi rənglə verilən sütundakı ədədi də ondan çıxaq. Görək, alar mı 12? 9 üzərinə 5 gəlir. Neçə eləyir uşaqlar? 14. Düzdür mü? Bu hiss elədi. Baxın, baxın, sizə nə deyim mən? Bu hiss elədi 14. 14. Bu ikisi elədi 14. 14-dən 2 çıxsaq, bax bunu çıxsaq, 12 alarıq mı? Alarıq mı? Demək, nə edirik uşaqlar? Bununla bu hissəni toplayırıq və bu ayrıca qəhvə üstündə verilmiş ədədi çıxarıq. Çıxarıq 2-ni, bərabərdir 12. İkinci hissəyə keçək. Görək, əgər orada da tədbiq etdiyimiz qayda doğrudursa, demək, düzgün yoldayıq, sualı taparıq. Baxın, elə buna baxaq. Biz nəyin edirik uşaqlar? Eyni rəngdə, yəni bu yaşılda verilmişləri topladıq. Bu qəhvəyi sütunda verilmişi çıxdıq. 8-ün üzərinə 8 gələrik. Eləyər 16. 16-dan da bu 1-i çıxarıq. 15. 15 də verib də nəticədə. Düzdür mü? Demək, yolumuz doğrudur uşaqlar. Həmin yoluna sualı tapaq. 7-ün üzərinə 9 gələrik. Bunları toplamalıydıq. 7-ün üzərinə 9 gələndə eləyər 16. Düzdür mü? Və buradakı sütundakı ədədi də çıxırdıq. 16-dan da necə çıxmalıyıq? 5-i. 16-dan da 5-in çıxanı necə eləyir uşaqlar? 11. Deməli, B variantı. Sualımızı tapdıq ki, sualımız 11 imiş. 7-ci testə baxırıq. Nədir 7-ci testdə uşaqlar? Əməlimiz çıxmadır. Bunu verib işimizi çox rahatlaşdırıb. Biz artıq əməli tapmağı vaxt itirmirik. Görürük ki, uşaqlar, həqiqətən də bu 9-un koordinatı hansıdır? 9-un koordinatı bir ən yuxarıdakı 13 olar, bir də ki, bu 4 olar. Düzdür mü? 9-u necə alar? Əlbəttə ki, burada da əməli verib çıxmadı. 13-dən çıxarıq 4-ünü, 9 alarıq. Bunu özü verib. Bəs bu ananas var, ha uşaqlar. Ananasın koordinatı hansıdır? Ananasın koordinatı bir ən üstdəki olar, 11 yəni. Bir də hara gedərik uşaqlar? Sola gedərik. Bir də 6 olar. Yəni, ananasımızı tapmaq üçün əməlimizdə çıxmadı, onu bilirik, özü verir. 11-dən çıxmalıyıq 6-sını, ananası tapaq. 11-dən 6 çıxanda 5 edər, düzdür mü uşaqlar? Ananasımız sən demək 5 imiş. 5-i tapdıq, bəli. Bunun yerinə yazarıq 5. Bundan bitmir uşaqlar. Sonra deyir ki, ananası tap, onun üzərinə də 8-i əlavə et. 8-in üzərinə də 5 gələndə və yaxud da ki, 5-in üzərinə 8 gələndə neçə edir uşaqlar? 13 eləyər və bu da C variantı olur. Gördünüz? Əslində o qədər də çətin deyil. Sonra uşaqlar, 8-ci testə baxırıq. 8-ci testə də yenə, baxın, əməli verib. Biz artıq o əməlin
axtarışına çıxmırıq. Bu toplamadı mı, yoxsa çıxmadı mı? Əməli verib, çıxmaymış. Baxın, eyni bu 7-ci test tapşırığı kimidir. Bizə burada nə şəklidir bu uşaqlar? Top şəklidir, şar şəklidir, nədirsə bunu tapmaq lazımdır. Şarı tapmaq üçün nə etmək lazımdır? Şarın koordinatını tapmaq lazımdır ilk öncə. Ən yuxarıdakı uşaqlar hansıdır? 13. Aha, biri 13-dür. Bir də ən soldakı hansıdır? Biri də 7-dir. Demək, topumuzun koordinatı biri 13 olur uşaqlar, biri də 7 olur. Tapdıq mı? Tapdıq. Əməlimizdə bilirik çıxma. Nə var bunu eləməyə? Topumuz bərabərdir, 13-dən 7-sini çıxarıq. Düzdürmü uşaqlar? Top bərabərdir, 13-dən 7-sini çıxarıq. 13-dən 7-sini çıxanda nə edər uşaqlar? Bəli, 6 edər. 13-dən 7-sini çıxanda da 6 edər. Aha. Sonra bir saniyə uşaqlar. Bəli. 13-dən 7-sini çıxdıq, 6 elədi. Düzdürmü? Demək, topumuz neymiş uşaqlar? Topumuz 6 imiş. Aha, topumuzun yerinə 6-nı yazırıq yazmağına. Amma baxın, burada da bir rəqəmi verib. Yəni, bu nə olur uşaqlar? 16 olur. Sonra 16-dan bir çıx 7-ni. 16-dan da 7-sini çıxanda neçə edər uşaqlar? Eləyər 9. Düzdürmü? Demək, variantımız C variantı olunur. 9-cu testə baxırıq. 9-cu testdə uşaqlar artıq deyir ki, artıq mən əməlləri verdim. Sənin işini çox rahat etdim. Artıq bu əməlləri sən özün tapmalısın. Yəni 9-cu testdə artıq bizə əməl verməyib. Baxın, bu hissədə əməl olmalıydı. Ya toplama olmalıydı, ya çıxma olmalıydı. Onu verməyib, gərək biz tapaq. Nə var onu tapmağa? 9-un koordinatına baxarıq uşaqlar. 9-un koordinatına baxarıq. Niyə 9-u baxırıq? Çünki elə ədədə baxmalıyıq ki, ortada yerləşən. Onun hər iki koordinatı versin ki, bizə rahat olsun. 9-un da hər iki koordinatı verdi, düzdürmü? Biri 17-dir, biri də ki 8-dir. Bir düşünək. 9-u 17 və 8 ədədindən toplayıb alıb, yoxsa çıxıb alıb? Əlbəttə ki, 17-dən 8 gələndə 9 etməz. Yəqin ki, bu 17-dən 8 çıxıb ki, 9 alıb. Demək, əməlimiz nə imiş? Tapdıq. Çıxmaymış. Əməlimizin çıxma olduğunu tapdıqdan sonra uşaqlar, gəlin B-mizi tapaq. B-nin koordinatı nədir? B-nin koordinatı olar ən üstdəki ədəd, o olar 17. Bir də ən soldakı ədəd, o da olar 6. Əməlimiz də çıxmadı. Demək, nəyin yeri B-yi tapmaq üçün? B bərabər olar. Koordinatın biri 17 idi, düzdürmü? 17 idi, digəri də 6 idi, düzdürmü? 17-dən çıxarıq 6-nı. 17-dən 6-nı çıxanda neçə edir uşaqlar? 11. Aha, B-miz 11 imiş. İndi gəlin A-nı tapaq. A-nı da tapmaq çox asandı uşaqlar. A-nın da koordinatı verdi. Biri nədir? Ən üstdəki 13, düzdürmü? Biri hansı olar? Baxın, bu 8. İndi A da bərabər olar. Əməlimiz də nədir? Çıxma. 13-dən çıxarıq neçəni? Aha, 13-dən 8-i çıxarıq, A-nı taparıq. Sonra nə edərik uşaqlar? Sonra da bizə misal verib, oradan həll edərək yerinə qoyarıq. 13-dən 8-in çıxanda da edir 5, düzdürmü? A-mızı tapdıq, 5, B-mizi tapdıq 12. Sonra gəlin burada yerinə qoyaq. B bərabər. Burada sonra bizə misal verib, uşaqlar. Yəni, B A-nı tapmaqla kifayətlənməyin. Sonra bu əməli yerinə yetirin. B-ni yerinə qoyun, A-nı yerinə qoyun, misalınıza həll eləyin. B-miz neçə idi? 11. 11 üstə gəlsin. A-mız neçə idi? 5. Aha, 11-in üstə 5 gəldik. Sonra nə deyir? Çıx 8. Çıx 8 bərabərdir. Aydın məsələdir ki, birinci mörtərzə daxilə həll olunur. Düzdürmü uşaqlar? Nə etmək lazımdır? 11-in üzərinə birinci 5 gəlmək lazımdır. Neçə edir 11-in üstünə 5 gələndə? 11-in üstünə 5 gələndə 16 edir. Düzdürmü? Sonra 16-dan da bu 8-i çıxanda edər 8. Doğru variantımız A variantı. Gördünüzmü? O qədər də çətin misal deyil. Sonra digərinə baxırıq. Baxın, bu çox asandır. Niyə asandır uşaqlar? Bayaqki kimidir. Nə verib bizə buradan? 8 verib uşaqlar, 7 verib, 3 verib. Sonra fərqli sütunda 12 verib. Baxın, fərqli də bunun rəngi, 12 sütunun rəngi sarıdır. Bu nə deməkdir bilirsiniz? Yəni, bu nəticədir. Sizcə 8-dən, 7-dən, 3-dən, 12 necə almaq olar? 8-in üzərinə 7-ni gələrik, eləyər 15. Düzdürmü? Aha, bunlar toplayarıq, eləyər 15. Sizcə bu 15-dən bu 3-cü ədədi çıxsaq, yəni bu 3-ü çıxsaq, 12 alarıq mı? Bəli, alarıq. Demək, bu üsulumuz düzdür.
Amma bundan kifayətlənməyən uşaqlar bəzən çaşdırıcı ola bilər. Ona görə mütləqdir ki, ikinci sınıfı da bu qayda ilə həll eləyək. Bəlkə heç doğru çıxmadı, onda başqa şey fikirləşərik. 9-dan 3-ünü çıxmaq lazımdır. Çünki biz bu ədədlə birincilərdən ikincini çıxdıq. Daha doğrusu, üzr istəyirəm, birinci ilə ikincini topladıq. Artıq 3-cü rəqəmi çıxdıq. 9-un üzərinə 3 gəlməliyik uşaqlar. 9-un üzərinə 3 gələrik, sonra o hər nə edər, ondan da çıxarıq. Nəyi uşaqlar? 6-nı. 9-un 3 gələndə eləyir 12, düzdürmü? Bu hissə elədi 12. 12-dən də 6 çıxanda 6 eləyir də. Demək, bu üsulumuz düzdür. Gəlin burada tədbiq edilək. Bunları nə edirdik? Bunları topluyurduq, bu 2-ni çıxırdıq. 6-un üzərinə 5 gələndə neçə eləyər? 11. 11-dən 2 çıxanda neçə eləyər uşaqlar? 9 eləmirmi? Bəli. Demək, variantımız nədir? S variantıdır. Sualımızı tapdıq 9. Aydındırmı? Bu belə. 11-ci testimizə baxırıq. Aha, 11-ci testimizdə əməlimizi verib bizə toplamadır. Onun koordinatına baxaq hələ uşaqlar. Görək koordinatı bir təkrar edək, görək düz tapa bilirik. Onun koordinatı hansı olurdu? Bir ən yuxarıdakı olurdu, yəni 4 olurdu. Bir də ən soldakı olurdu, 6 olurdu. Yəni onu necə alıb? 6-ın üzərinə 4 gəlib. Onsuz da burada əməl toplama 7. Yaxşı. Gəlin bu dondurmaları tapaq. Baxaq uşaqlar, əməlimizi bilirik ki, toplamadır. Düzdürmü? Aha, əməlimizin toplama olduğunu bizə verib və bu da bizim işimizi çox rahat edir. Sonra nə edirik? Sonra uşaqlar, toplamadırsa əgər əməlimiz, bu dondurmaların hər ikisinin koordinatı hansıdır? Biri 8-dir, ən yuxarıdakı, biri də ən soldakı 7-dir də. Demək, dondurmalar neçə olar? Toplamadır da işarəmiz. 8-in üzərinə 7 gələrik. Neçə eləyər? 15. Düzdürmü? Demək, qəhvəyi dondurmamız, uşaqlar, qoyun şəkilini də sizə çəkim. Belə bir dondurmamız var, bir də belə çubuqlu dondurmamız var. Düzdürmü? Bu da bərabərdir, rəqəmimiz 15-dir. 15. İndi bizə bilirsiniz nədir uşaqlar? Bir qəhvəyi dondurma, üstə gəl 8. Çıx çubuqlu dondurma, bərabərdir sual. Nə maraqlıdır bu? Yəni uşaqlar, baxın, bu qəhvəyi dondurmanın yerində duran hansı rəqəmdir? Baxın, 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 1. Və çubuqlu dondurmanın yerində duran hansı rəqəmdir? Bu da 5-dir. Baxın, uşaqlar, baxın belə, 10, 5. Belə yazanda aydın görünür. 1, bu qəhvəyi dondurmanın yerində durub. 5 isə çubuqlu dondurmanın yerində durub. Düzdürmü? İndi gəlin yazaq. Deyir ki, qəhvəyi dondurma, yəni onun yanında nə rəqəm durmuşdu? 1 durmuşdu. 1, yəni üstə gəl, 8. Çıxılsın, çubuqlu dondurma. Çubuqlu dondurmamız neçə idi? Bu da 5 idi. Bəli, 5. Aha, birinci nə edərik? Mürtəzə daxilini hesablayarıq. 8-in üstünə 1 gələndə edər 9. Düzdürmü? 9-dan da 5-ni çıxarıq edər 4. Demək, cavabımız B variantıymış. 12-ci testə baxırıq. Aha, bu pandalı misaldır. Bu çox maraqlı olacaq uşaqlar. Və burada əməlimizi verməyib. Baxın, burada əməl heç bir əməl verməyib. Onu özümüz tapmalıyıq. 9 verib, düzdürmü uşaqlar? 9-un koordinatı 1-i 17 verib, bir dənə verib, 8 verib. Bir düşünək görək, 17 və 8-dən bu 9-u necə almaq olar uşaqlar? Əməlimiz də verilməyib ki, biz baxaq, toplayaq, yoxsa çıxaq. Amma məlum məsələdir ki, 17-ün üzərinə 8 gələndə 9 alınmaz. Uşaqlar çox böyük rəqəm alınlar, düzdürmü? Ona görə nə olar? Yəqin ki, bunlar 17-dən 8-ə çıxıb. 17-dən 8-in çıxanda 9 edər, edər. Demək, əməlimiz nə imiş? Çıxmaymış. Çünki bura 9 yazıb uşaqlar. 9-u da 17 və 8-dən necə almaq olar? Yalnız 17-dən 8-in çıxaraq 9 alarlar. Aydındırmı? Və yaxud da gəlin bu 6-ya baxaq. 6-nın koordinatı hansıdır uşaqlar? Biri ən yuxarıdakına gedərik. Baxın, 12-dir. Biri də, biri də, baxın, baxın, soldakı 6-dır. Sizə bu 6-nı necə alır, bu ortadakı 6-nı? Necə alar? 12-dən çıxar burdakı 6-nı, 6-nı alar. Demək, doğrudan da əməlimiz çıxmaymış. İndi gəlin bu şirin pandanı tapaq. Pandanın koordinatı hansıdır uşaqlar? 1 ən yuxarıdakıdır, yəni baxın, baxın, bu 12. Birdəki ən soldakıdır, yəni bu 9-dur. Aha, pandamız bərabərdir. 12 çıx 9. 12-dən 9-u çıxarıq uşaqlar. Pandanı taparıq, sonra da yerinə qoyub həll edərik. 12-dən 9-un çıxanda edər neçə? 3. Düzdürmü uşaqlar? 3 edər. Pandamız 3-dür. Aha, pandamızın yerinə 3 yazanda... Baxın uşaqlar, 13 rəqəm oldu. Çünki bizə öncədən bir rəqəmini qoymuşdu bizə burada. Demək, nə oldu uşaqlar? 13. Bu oldu 13.
Aha, aşağıda bir dənə də pandamız var. Bunu da yerinə 3 yazmalıyıq. Çünki pandamızı 3 tapmışıq. Misal necə alındı uşaqlar? 13 üstə gəl 3. Gördünüzmü? 13 üzərinə 3 gələndə neçə edər? 16. Elə cavabımız var mı? Baxaq. Bəli, A variantı 16. Aydındır mı uşaqlar? Bu qədər sadə. Sonra uşaqlar... Aha, gəlin buna baxaq. Belə misallarda bu damalar verər, nöqtələr verər, bunları boşuna verməz. Bunları mütləq hesablayarıq, yerinə rəqəm yazarıq. Məsələn, 4 dənə əgər burada xal veribsə, domino daşları kimi bir şeydir bu uşaqlar. 4 dənə əgər xal veribsə, bu neçə olar? Bu birinci hissəyə neçə yazarıq? 4 veribsə, 4 yazarıq. Çünki 4 burada xal var. Bunu yenə neçə yazarıq? 1, 2, 3. 3 veribsə, bu yerinə 3 yazarıq. İşimizi asanlaşdırmaq üçün uşaqlar rəqəmlər yazaq. Bu 2 veribsə, bunun yerinə 2 yazarıq. Bunun yerinə 1 yazarıq. Bunun yerinə 6 yazarıq. Bunun yerinə 4 yazarıq. Bunun yerinə yenə də 4 yazarıq. Bunun üçünə 5 yazarıq. Buna da 6 yazarıq. Aha. Özümüz üçün misal düzəltdik. İndi gəlin baxaq. 4-dür, 3-dür, 6-dır. Alıb baxın bu 13. Yenə də düşünmək lazımdır uşaqlar. 4-dən, 3-dən, 6-dan 13-ü necə alar? Gəlin bir düşünək. 4-dən 3 çıxanda edər 1. 1-in üstünə də 6 gələndə eləyər 7. Amma burada 13 yazdıq. Demək yolumuz səhvdir. Başqa bir yol fikirləşək. 4-ün üstünə 3 gələndə edər 7. 7-dən də əgər bu 6-nı çıxsaq, baxın bu 6-nı edər 1. Amma burada 13 alıb. Demək bu variant da səhvdir. Onda gəlin hamısını toplayaq. 4-ün üstünə 3 gələr, elər 7. 7-ün üstünə də 6-nı gələr, onlar 13. Aha, deyəsən uşaqlar tapdım. Bu deyəsən hamısını toplayıb. Gəlin baxaq ikinci sıraya görə həqiqətən elədir. Bu neçədir uşaqlar? Neçə yazmışdıq bura? 2 yazmışdıq deyəsən. 2-nin üzərinə 1 gəlib edər 3. Baxın bu hissədən danışıram artıq. 2-nin üzərinə 1 gəlib eləyər 3. 3-ün üstünə də baxın bu 4-ü gəlib edib 7. Bəli, düzdür. Düzdür yolumuz uşaqlar. Gəlin sualı tapaq eyni qayda ilə. 6-nın üzərinə bu 6-nın üzərinə bu 5-i gələrlər. Eləyər 11. 11-in üstünə də 4 gələr, eləyər 15. Doğru variantımız C variantı. Demək uşaqlar, hamısını toplayıb. Bundan bunu toplayıb, bundan bunu toplayıb. Bunu da toplayıb, alıb 13. Yəni uşaqlar, məntiq elə bir çalışmadır ki, onun hər hansı bir qaydası, hər hansı bir düsturu yoxdur. Görürsünüz, bu tipli misallarda bayaq ikisini topladıq, birini çıxdıq. Bəzən hər üçündə bir-birindən çıxmaq lazımdır. Yəni bunun xüsusi bir qaydası yoxdur. Sadəcə olaraq, özünüz hesablayıb, hesablayıb tapmalısınız. Aydındır mı? 14-cü testə baxırıq. 14-cü testə əməli verib çıxmadır. Ortada bir 5 verib. 5 bərabərdir. Yazarıq, tez yazarıq. 5 bərabərdir. M çıxılsın L. Çünki 5-in koordinatı nədir? Bir L-dir buradakı. Bir də bu M-dir, düzdür mü? Sonra. Sonra uşaqlar, 2-nin koordinatını yazaq hələ burada. 2 bərabərdir. Necə eləyib? M, 2-nin koordinatı hansıdır? Bir ən yuxarıdakı, yəni 9, bir də baxın, baxın, bu tərəfdəki, bu da 11. 2-ni necə alıb? Əməlimizdə çıxmadı. 11-dən 9-un çıxıb. 11 çıxıb 9. Həqiqətən 2 eləyir. Bəs bu 3-ün koordinatı hansıdır? 3-ün koordinatı biri ən yuxarıdakı, yəni baxın, bu 9-dur, düzdürmü? Bir də hardakıdır? Bu M-dir. 3 də bərabərdir, uşaqlar, 3 də bərabərdir, M çıx 9. Bu cədvəli nəzər yetirərək 3 dənə belə misal çıxartdıq özümüzə. Özümüzdən çıxartmadıq uşaqlar. Cədvələ baxdıq, cədvələ uyğun misal qurduq. Cədvəlin koordinatlarını müəyyən etdik, ona uyğun misal qurduq. Aha. Baxın uşaqlar, bu hissədən biz heç nə tapa bilmərik. 5 bərabərdir M çıxılsın L. Heç olmasa bu M L-dən biri rəqəm olsaydı, biz nəsə fikirləşə bilərdik. Tənliyi kimi bunu düşünə bilərdik. İkisini də məhsul verdiyi üçün, yəni ikisini də hərif verdiyi üçün biz heç nə tapa bilmərik. Amma məncə uşaqlar, baxın buradan tapa bilərik. Çünki, baxın, ikisi də hərif deyil. Biri hərifdir, biri rəqəmdir. Deməyə uşaqlar, sizcə bu üçü M-dən neçə M neçə olub ki, ondan 9 çıxanda 3 alır? Bir düşünək. Bunu tapmaq üçün neynəmək lazımdır uşaqlar? Artıq sadə tənliyidir. Necə etmək lazımdır uşaqlar? M bərabərdir. Çıxmadısa toplayarıq. 9-un üzərinə gələr 3. M nəyə bərabər olar uşaqlar? 9-un üzərinə 3 gələndə edər 12. Aha, M bərabərdir 12. Gəlin bir, baxın, bunu yerinə qoyaq, hesablayaq.
3 bərabərdir 12. M-imizi 12 tapmışdıq da. Yerinə qoyub yoxlayırıq. Bəlkə səhv tapmışıq. 12 çıxılsın 9. Həqiqətən də 12-dən 9 çıxanda 3 alınır. Demək, M-imiz həqiqətən də 12 imiş. M-imizi 12 tapdıqdan sonra uşaqlar. M-ə aid harda rəqəm var? Baxın, bu misalda görürsünüz M var. Varsa tez yerinə qoyub hesablayırıq. Necə idi bu misal? 5 bərabərdir. M-i artıq tapmışıq 12. M yazmırıq. Nə tapmışıq onu yazırıq. M-in yerinə nə tapdıq? 12 tapdıq. Yazarıq. 12 çıxılsın L. Yenə də sadə tənlik. Artıq buradan L-i tapırıq. Sizcə 12-dən neçə çıxıb? L neçə imiş ki? 12-dən neçə çıxıb ki 5 alıb? Məncə 7 çıxıb uşaqlar. Çünki L bərabərdir. 12 çıxılsın 5. L nəyə bərabərdir? 7-yə. Demək, L 7 imiş. Həqiqətən də 12-dən 7 çıxanda 5 almaq olar. Bizdən də elə eli soruşur. Elimiz neçədir uşaqlar? Elə 7 imiş. Aydındır mı? Digər hissəyə baxırıq. Axırıncı testimizdə uşaqlar. Ona da baxaq. Sonra dərsimizi yekunlaşdıraq. Burada uşaqlar şokolad verib. Amma ki, əməl verməyib. Yəni, biz şokoladın yerinə əməli özümüz tapmalıyıq. Ya bu toplama olar, ya çıxma olar. Amma bizdə burada açar verib. Nə də açar bilirsiniz? Baxın, bu 11. 11-in koordinatlarını bilirikmi? Bəli. Bir neçədir? 7, ən yuxardakı. Bir də 4-dür, ən soldakı. Sizcə 11 ədədini 7 və 4-dən necə almaq olar? 7-dən 4 çıxanda 3 edər. Amma 7 üzərindən 4 gələndə 11 edər. Aha, deməli uşaqlar, bizim bu şokoladın yerinə toplamaq olmalıymış. Əməlimizi tapdıq mı? Tapdıq. Vəssalam, 11 imiş. Bizim məqsədimiz nədir uşaqlar? Şokoladın nə olduğunu tapmaq. Niyə bilirsiniz? Çünki burada şokoladın yerinə nə tapmışıqsa onu qoyarıq. Şokoladın yerinə tapdıq ki, üstə gəldi, düzdürmü? Artıq bu ortaya üstə gəl qoyacaq, heç nə, hesablayacaq. Baxın, burada üstə gəl qoyuruq. Yəni, 7 üstə gəl 6, üstə gəl 9. Belə bir maraqlı misal alındı. 7 üstünə 6 gələndə, üzr istəyirəm, 4 üstünə gələrək 6-nı, üstə gələrək 9-a. 4 üstünə 6, baxın, misal belədir. Sadəcə ortada əməl verilməmişdi, onu şokoladın yerinə biz tapdıq. 4 üstünə 6 gələndə edər 10, 10 üstünə 9 gələndə edər 19. Yəni, doğru variantımız B variantıymış. Bu qədər uşaqlar, izlədiyiniz üçün təşəkkür edirəm. Çox məsləhət görərdim ki, hər zaman məntiq testləri işləyəsiniz, məntiq vaxtınız olduqca məntiq testlərinə nəzər yetirəsiniz. Çünki məntiq həqiqətən də beynin gimnastikasıdır. Əgər dərslərimiz maraqlı oldursa, sizdə maraq doğurdursa, bunu zəhmət olmasa bildirin və bizim dərslərimiz, belə dərslərimiz davamlı olsun. İzlədiyiniz üçün də təşəkkür edirəm.